Salam, hər vaxtınız xeyir olsun. Mən elə başa düşürəm ki, sizin heç bir vaxtınız xeyir olmur. Söz yox ki, deyirəm ki, salam, hər vaxtınız xeyir olsun, Azərbaycan xalqı. Sizin çox güman ki, heç bir vaxtınız xeyir olmur. Çünki nə qədər ki, biz qoyunuq, nə qədər ki, Azərbaycan ölkəsinin, respublikasının başında İlham Əliyev müəllim bəy cənabları durursa, nə qədər ki, maket kimi oturubsa orada İlham Əliyev, sən əlində peçat oturmuşsan, oturmamsan, məni məcbur edirlər. Bəzən deyirəm ki, bayaqları Nizi İbadov adında bir profilindən biri çıxıb canlı yayma, bir şərəfsizin birinə danışır. Mən Nizi İbadov buradan baxın görüm, baxır yoxsa yox. Mən dedim ki, yazıram, Nizi görmür onu İbadov, obrisi görür. Deyirəm ki, ya qutar oradan, yığışdır yayma. O danışır, nağıl danışır. Xalqımız, nə bilim, o qayıdır, deyir ki, danışanda Kanada'dan Amerika haradasa, hansı cəhənnəmdəsə yaşayır. Yazır ki, danışır indi, bunu qoşub ora. Deyəz, dildən pərgardı danışır. Qayıdır ki, səni öyrədirlər, filan edirlər ki, Azərbaycana. Şərəfsiz. İlham Əliyev, mənə çox dedilər ki, danışma. Qoy sabah versinlər məhkəmə. İlham Əliyev şərəfsizdir. Çünki şərəfi olan bir prezident, şərəfi olan bir xalq, şərəfi olan bir... Yəni, bu son məqamdır artıq. Mən tarana getmək sevirəm. Mən oynamaq sevirəm. Nə bilim, kimsə olacaq əlində, şərəfsizin biri... Peçat olacaq əlində, oturacaq, nə bilim, orada, burada. İlham Əliyev, şərəfsizsən sən. Başa düşürəm. Qanun var. Prezidentin şərəf ləyaqətini təqdir eləmək olmaz. Amma eləyirəm, şərəfsizsən sən. Ver məhkəmə sabah tutsunlar. Oturub biri deyir ki, nə bilim, troll, şərəfsiz trollar, Azərbaycan prezidenti şərəfsiz prezidenti kimi, trollar şərəfsiz, Əli Həsənov şərəfsizin şərəfsiz trolları deyir ki, yazır. Ay, filan kəs, sən nə bilim, Azərbaycan biabr eləməyən ölkəni, nə bilim, xaricdə, orada, burada, filan bəsməkən. Azərbaycanı biz biabr eləmirik. Azərbaycanı İlham Əliyev kimi şərəfsiz prezident təhqir eləyir, alçaldır. Əli Həsənov şərəfsiz. Mən biləm, artıq divana, divara dirənmişəm, dalana diriblər. Olsun, Azərbaycandan bir addım kənara addım atmayacaq. Siz şərəfsiz nazirlər, prezident, deputatlar, məmurlar, başçılar, siz Azərbaycanı talayacaqsınız, haqsızlıq eləcəksiniz, öz bildiyinizi eləcəksiniz. Amma bədbəxt, yazıq, məzlum bu xalq, bu vətəndaşlar öz haqqını tələb eləyəcəksə, tələb eləyəndə günahkar olacaqsa, boynu yerə soxun belə bir xalqın, millətin, mənim kimi vətəndaşın. Soxun boynu yerə, xahiş edirəm. Qurban olun, Mədət Quliyev. Ay Mədət Quliyev, qurban olum sənin tapançıva. Ay İlham Əliyev, qurban olum sənin Dubinka Ramiz şeydir, Ramil Üsbovundur. Ramil Üsbov, sən Dubinka qurban olum. İlham Əliyev, sənin o maket kimi oturduğun o kresloya qurban olum. Ay obursu bubursu, qurban olum sizin diktaturanıza, qurban olum sizin nə bilim, nə qələt edirsiniz ona. Mənim kimi vətəndaşın, gəlin soxun bu oyun yerə. Xayiş edirəm, Əhmədli deyəm. Gəlin, soxun mən boyum yerə. Qoy bir dəfələ bu rahat olum da bu torpaqda, bu Əhmədlilə boyum yerdə olsun. Bəğnizi İbadov bizim Azel TV-nin əməkdaşıdır. Deyirəm ki, durmuşsan, trolla danışırsan, o danışır, deyir ki, mən Kanadadan, mən Amerikada harada danışırsa, bilmirəm. Ağzına gələn danışır. Mən bilim, mən altda axır yazıram ki, ay Nizi, söhbəti bitir. Sən əgər bacarmırsansa trolla danışmağı, söhbəti bitir. Orada bəziləri yazırdı ki, nə bilim, filandı belədir. Kişisiz, Azərbaycan xalqı kişidirsə, troll, şərəfsiz, İlham Əliyev şərəfsizdir. Mən deyirəm, verin məhkəməyə. Verin məni Fikrət Məmmədov şərəfsizin məhkəməsinə. Ramil Üsbov şərəfsiz gəlsin məni, qoluma qandal vursun. Aparsın, təhvil versin, Kürdaxanlığın şərəfsizi rəhbərin, nədir o müdür? Adam, yəni, belə olmaz axı.
Şərəf nədir? Şərəf? Şərəf Allah bilir nədir. Bayaq mən, yəni danışdığım nəyə görədir? Bayaq Nizi İbadov adlı bir Facebook səhifəsindən biri yazırdı, danışırdı. Mən qayıdıb yazıram ki, ay Nizi, bir şərəfsiz alçağın Azərbaycanlı deyil, ola bilməz o Azərbaycanın qeyrət qanı olan bir insan vətəndaş danış. Başlayır yazır ki, Nizi İbadov, səni Türkə verirlər, nə bilim, Türkə verirlər. Ay, deyirəm ki, denən Əfqan Sadıqovun mən yanını işdirəm. Azəl TV-də falan, hər nə, cəhənnəmdə, zibildə. Mən başa düşə bilmirəm. İnan, mən buradan xəbər göndərirəm, mənə xəbər göndərən şərəfsizlərə. Mən öləcəm, Azərbaycandan bir addım kənara getməyəcəm. Mən dirəkmişəm, İlham Əliyev, şərəfsiz. Əgər sən Paşevlər kimi adamları komandaya uduzursansa, sən şərəfsiz niyə orada oturmuşsan? Sən oyun oynuyorsan. Niyə oyun oynuyorsan? Versəmə məhkəmə mənə. Şərəfsiz İlham Əliyev. Mən Əhmədli yaşayıram. Bax, indi düşürəm qaranlıqdır. Əğrinin altından kanalizasiya falan məsməkən. Şərəfsiz İlham Əliyev. Ver məhkəmə yox, öldürdür. Hər ki səni külüb, boyu soxun, soxun sənin boyu yerə. Bir adam ki, prezident ola, əlində peçat ola, əlində bu boyda hakimiyyət ola. Nə arvadla bacarır, nə qonşu ilə bacarır, nə məsələn deyirəm. Mən kişiyəm, mən sizin kimi deyirəm, kimisə ailəsini şuan qarışdıram. Nə bilim, kimsə ilə bacarmıyor. Peçat bilmirsən, Ramiz Mehdiyevin əlindədir, bilmirsən, nə bilim, Putin əlindədir, bilmirsən, onun əlində, bunun əlində. İki kişisən, özü ələ salmışsan İlham Əliyev, ya xalq ələ salmışsan. Nə bilim, bilmirəm. Son məqamlardır. Biri deyir, nə bilim, Almaniya gəl, biri də oraya. Niyə gedirəm, sən Ermənistandan gəlmişsən, nə bilim, bilmirəm, sənin anın ermənidir, nənin ermənidir, babın ermənidir. İki kişisən, kişisiz, adamsız. Özü bir dənə kresloa, bir dənə peçata, əlizdəki şeyə görə, min yola salmıyor, nə bilim. Azərbaycan azərbaycanlılarındır, istər Amerikadan gəlsin, istər Fransadan, istər Ermənistandan, Göyçədən özümüzündür. Azərbaycan xalqına canım qurban, Azərbaycan torpağına harda varsa mənim qanımdır, canım ciyərimdir. Tarana filana soxmaq istəyirsinizsə, mən hazıram. Nə olsun ki, öldürün. Elmar Hüseynovu da öldürdürdünüz, Fransada, Parisdə villaları çəkirdi, nə elirdi, öldürdünüz. Orxan Baxşılı yazdıq, adını tutan kimi onu soxdunuz içəri. Ramil Üsubov, sən mənə nə xəbər göndərdin? Bandat deyildə əməliyyat şöbəsində qayıtdı ki, oğlan, əməliyyat şöbəsinin rəisi dedi ki, Ramil Üsubovun adını çəkmə, prezidentin struktura toxunma, nə istəyirsənlə, niyə? Ramil Üsubov, sən hamı deyir ki, yeganə adamdır ki, Ramil Üsubov sırazı reaksiya verir, özə belə, sırazı belə. Niyə? Azərbaycanın narkotik alverinin başında sən durursan, narkomaniyanı sən yaradırsan, ona görə. Mən çox araşdırdım, çox axtardım, filan elədim, bəsməkan elədim, filan belə, o yana bir yana. İndi İlham Əliyev yazdıqdı da, nə olsun ki? Bir bədbəxtdir da, soxmuşsunuz onu bir ora, kola, nədir o, 34-cü aparatda. Yazdığa niyə, adam yazdığı ilə başını oynaçar. İlham Əliyev babaldır da, niyə onu oynayırsınız başında? Xaş elə mənə zəng eləməyim, 5-10 dəqiqə, 10 saat boy verəcəm. Sözümün sonu odur ki, onsuz da Lenin rəhmətli, Allah rəhmət eləsin, ümumilli SSR-i lideri. Biz bədbəxtdir. Lenin gedir, Lenin baba deyir, Heydər baba deyir filan. Heydər baba nə elə deyək bizə? Mif deyirlər, mən mifi qıracam. Mif qıracam mən. Heydər Əliyev ümumilli liderdir, ümumilli bədbəxtlik yaratdı. Heydər Əliyev ümumilli şərəfsizliyin binörəsini qoydu. Buradan sözümü dediyim, gəlsinlər aparat, nazirli, MTN, DTX, nəzibil. Bu millət artıq bax, bura yığılıb. Bura yığılıb. Ona görə, nə yazırsan, troll, mənim üçün maraqlıdır, altdan trollar nə yazır? Kişiliz qeyrətiz olsun, bu ölkədə sizin troll, şərəfsiz, bu ölkədə sizin nəsliniz yaşayır, adamlarınız yaşayır. 5 manat Əli Həsənov kimi şərəfsiz, Əli Həsənov, şərəfsiz, salam, necəsən? Əli Həsənov kimi şərəfsiz, 5 manat həftüzə, ayı, günə, bilmirəm nə verir. Mən bilirəm, artıq o qədər dalan dirənmişəm, diribsiz ki, artıq sadəcə, ölkədə o qədər problem var, adamın ürəyi ağrıyır. Bax, mən xahiş elədim ki, kimsə mənə zəng eləməsin.
kimsə mane ola bilməyəcəksiniz. Amma yenə də xahiş edirəm, yəni messengerə falana, nə bilim, zəng eləməyin. Bir iki dəqiqə danışacağam. Prost danışmayacaqdım. Amma Nizi İbadov danışırdı. Uşaqsan ay Nizi. O troll nə bilim, hər öz səviyyəsini qurur. Amma yenə deyirəm. Olsun. Sabah bir gün mən də olmaya bilərəm. Rəhmətli Allah rəhmət eləsin Leylin babamız deyirdi ki, falan bəsməkan. Amma bu günləri biz nə qədər qorxaq insanlarımış. Utanıram mən. Mən xəcalət çəkirəmiş Azərbaycanlıyam. Heydər Əliyev deyirdi, mən fəxr eləm ki, Azərbaycanı deyildin sən. Niyə Azərbaycanlıdan istifadə etsən? Ay Heydər Əliyev, ay ümumilli insanları əzən qıvald. Niyə deyirsən ki, amma mən utanıram ki, Azərbaycanlıyam. Ona görə ki, elə bu millət, bu ölkə əzləsin milləti xalqdır. Eyb yoxdur. Əzləsin bu millət xalq. Çünki bu əzilməyi özləri istəyir. Çünki niyə görə? Sonuncu bəlkə də günlərimdir, dəqiqəmdir, filan da danışıram. Bu millət əzləsin. Ona görə xalq, ona görə deyirəm ki, şərəfsiz bir troll. Troll deyəndə troll nə biləm, kim deyə söz yox. Bir nəfər pul qazana bilmir, gedir 5 manat pul alır, deyir ki, mən nə biləm, xalqı belə təhqir eləyəcəm. Nə biləm, kim, hamısı bilir ki, bəlkə də boş-boş danışıram, bilmirəm. Hamısı bilir ki, danışdıqları boş şeydir. Hamısı bilir ki, göz görən nədir? Ölkədə vəziyyət necədir? Nələr var, nələr yox? Uzun danışmayacağım. Baxmayaraq ki, Heydər Əliyev hər gün çıxırdı. Röyşən Cavadovlar, Qəmbərov isələr, nə bilim, Kərim deyirdi. Nə bilim, mən də deyirəm də. Mən də onun bir tayı, Heydərin bir tayı. Amma amma bir dənə sağ ol deyirəm bu yapı hakimiyyətinə ki, sağ olsun ki, bu milləti sıxdı. Nəyi var sıxdı? Yerin göstərdi. Küçədə çatan bir-birinin üstünə atlandı. Amma bir yana paqon görəndə dillərini soxurlar qarınlarına. Eybi yoxdur. Bugün Nizi İbadov, mən burdan sənə deyirəm ki, sən Azel TV-nin vəsiqəsini cibində gəzdirirsən, mən verdim sənə. Amma sabah sənə alacam ona. Çünki mənim yanımda, bizim yanımızda bizim istədiyimiz kimi hərəkət eləmək lazımdır. Azərbaycan neçə milyon var bilmirəm. Çıxır küçüyə, danışanda özün hamı ağıllı hesab eləyir, hamı özün cəsarətli, bacarıqlı, ağıllı, nə bilim, zirək hesab eləyir. Amma heç də elə deyil. Özünüz də bilirsiniz. Duxunuz satır, cəsarətiniz satır, çıxın, haqqınız tələb eləyin. Elə bilmirsinizsə, kişilikdən danışmayın. Məni qarışıq. Birinci mən Azərbaycanlıyam, qanımda Azərbaycan qanı axır. Mən kişilikdə danışmaq haqqım yoxdur, mənim. Çünki 25 ildə yaşadığım gündən mən bəllidir. Nə yaşıram? Çox danışmayacaq, mən nağılçılığa ehtiyac yoxdur. Heydər Əliyev 25 il, 15 il, 10 il danışdı, İlham da 25 il danışır. Nağıl danışırlar, eyb yoxdur. Qo danışsınlar, eyb yoxdur. Amma baxırsınız da, mən danışıram. Qarşımda olsaydınız, mən əl çalardınız. 40 nəfər baxır, tutaq ki, əl çalardır ki, Əfqanla, əl çalmaqla, ura, alqışla iş bitmir. Layiq vurmaqla iş bitmir. O gün mən gözəl baxdım. O gün AXCB sədri Əli bəy Kərimlini həbs elədilər. 2 gün qaldı şöbədə apardılar. Səbail məhkəməsinin qarşısına kimlər çıxdı? 100 nəfər adam çıxdı zəmsi. Onun 20-si, tutaq ki, mətbuat nümayəndəsi idi. Onun 5 nəfər söz ondan getmir. Yəni, doğrudan da bu millət, bu xalq, əzləsi xalqdır. Qoy bu gündən sonra məni təhqir eləsinlər, nədir desinlər. Deyəndə kişilikdən danışacaq hamımız. Amma niyə? Əzləsi xalqıq. Mən Əfqan Sadıqov, əzləsi insanım. Əgər mən yerimi bilmirəmsə, mən öz haqqımı tələb eləmirəmsə, qoy əzlim mən. Eyb yoxdur. Gündə 100 nəfər mənə müraciət eləyir. Bəy, necə eləyim?
Avropaya gedim, sığınacaq alım falan elim, bəs məkanım. Deyirəm ki, qardaş, mən tutulmamışam, həbs olunmamışam, mən nə bilim, siyasiləşmədim ki, Avropaya gedim, ora gedim, ora gedim. Biridir ki, yox, nə bilim, qəzetli olsun əlim. Min oyundan çıxır o ki, özümüzü gedim Avropada şort ilə gəzeyim. Kimin incisin? Mənim üçün maraqlı deyil. İstəyir incisin, istəyir məni müdafiə eləsin, istəyir. Özü bilər. Həqiqət kişili başqa şeydir. Biri deyir ki, nə bilim, 5 manat verəcəm, 10 manat verəcəm. Hansı partiyadır siyasi sığınacaq üçün pul 5000, 6000-dir verir, gedirəm. Biri deyir, hərə bir şey danışır. Getdim. Orada gedirlər, gündə bir dənə zibil qabına Heydər Əliyev diktatordur, İlham diktatordur. Nə bilim, Nə bilim. Baxıram ki, elə bir dənə bədbaxt mənəm. Kimdir bədbaxt bilmirəm. Amma çox güman ki, artıq sona yaxınlaşır hər şey. Haqqın tələb eləmir insanlar kişi kimi. Başlayıb ki, gedib Avropada, nə bilim. Yəni, status yazmışam, hazırdır paylaşmadan. Nə bilim, yenə edərəm. Düşləm aşağı yavaş-yavaş, küçə dəli kimi. Ay millət, ay xalq, yazdıq Allah rəhmət eləsin. Keflis kəndəri. Dəli oldu yazdıq, bədbaxt oldu, getdi. Uzun danışam, bunu siləcəm. Mən bunu yadaşa vurmayacam, söz yox. Çünki çox danışdım. Sadəcə demək istəyirəm ki, artıq, yəni, ola bilər sabah olmasın, Əfqan, obrusu, burusu. Yaşayın özü üçün. Qoyun kimi yaşayaq da. Allah kərimdir. Gözdə 12-ci imamı gəlsin, dünya dağılsın, getsin, filan bəsmək. Yəni, nə bilim, biri deyir filan belə olsun, biri deyir olsun. Adamın, nə bilim, uşaq gəlir qarşımda ağlayır, mənimdir ata. Mənim pulum, məsələn, belə deyir, bulku al mənə, nə bilim, şalvar al mənə, köynə al mənə. Mən deyirəm, ala bilmirəm, ala bilmirəm. Hə, ala bilmirəm də. Niyə, kişi deyirəm mən. Axı, mən İlham Əliyevin... Villalar var Amerikada, nə bilim, Dubayda, filan yerdə, o burada, burada, da mən ailə söhbətini qarışdırmıram. Ramiz Mehdiyev, nə bilim, Panosov rəngdə kardinalsan, nə bilim, Boz Seri kardinalsan, mən bilmirəm, eləsən. Sənin 80-90 yaşın var, indi ağıllanmışsan. Amma vaxt vardı sən, 98-də, 2003-də çox oğlanları sındırmağa çalışdın. Əli Həsənov. Kili pıldadır, ay Əli Həsənov, trollar başqanı, trolların maması. Kili pıldadır, kili vəzifədədir, əsələn 5 gündən sonra vəzifət gedəcək, 5 gündən sonra sənin pulun da olmaya bilər. Vicdanın, nə bilim, özü bilərsiniz, məni maraqlıdır, səni mən doğmamışam ki, ay Əli Həsənov, ay obrısı, bursı, özün bilərsən. Ay obrısı, ay bubrısı, günah sizdə deyil. Yenə deyirəm, əgər siz Avropa ölkələrində, Amerikada rəhbər olsaydınız, vallahi sizi bu arxada, bu şalvarda qoymazdılar. Siz kimsiz axı? Siz bir dənə düşmüşsünüz Azərbaycanda bu lox deyək, ağılsız deyək, qeyrətsiz deyək, yəni nə bilim. Bir, heç səndən başa çıxmayan bir millətin, xalqın içində düşmüşsünüz, bildiniz eləsiniz, atı çapırsınız sağa, sola. Sən sağdan asılsan, sağ səndən asılıdır, sən prezident. Valla, belə bir itiyəsini tanımır. Biri deyir, Azərbaycanda parçalanma gedir. Rusiya komandası var, Paşevlər var, Əliyevlər var, nə bilim, İran var. Dəlxanadır, valla dəlxana buradan ağırlıdır. Mən heç nə danışmıram, danışmayacam, deməyəcəm. Sabahı, bir gün, nə bilim, ola bilsin ki, elə 5 dəqiqə sonra gəlib məni apardılar. Əhmədli metrosundan düşürəm, Rabotçu prospektdə aşağıdan. Gəlin, aparın, götürün, öldürün. Nə olsun, gündə qəbirstanlığa 50 dənə adam bastırırlar, 50-sin, nə bilim, içəri soxurlar, türməyə filan bəsməkən. Bundan iş bitmir. Kim oyun oynayır deyə bilmər, hə? Ola bilsin ki, bəziləri oyun oynayır. Siyasi məhbus, qəşəkdir, hə? Sabah Avropaya gedəcəm, sığınacaq alacam. Əla. Biri deyir ki, nə bilim, filan edir. Yəni, nə bilim, ya? Mən bəzi şey heç nə bilmirəm. Ancaq bir şey bilirəm ki, Azərbaycanın müxalifəti də, Azərbaycanın iqtidarı da, Azərbaycan hər şeyi müəmmalı, qəribədir. Mən çıxıram, tutub qoyurlar içəri, qonşu mən müdafiə edir. Qonşu tutulur, mən müdafiə edirəm. O şu, kim bir itkiyəsini tanımır bu ölkədə? Bu ölkədə itkiyəsini tanımır. Oyun oynayırıq özümüzdə. Siyasi sığınacaq aldı, siyasi məhəl.
Volkan Sadıqov Andrey belə gəldi. Nə bilim, mühacirətdə oldu. Nə bilim, filan oldu. Oyun oynamayaq, nə bilim, nəsə. Çox üzr istəyirəm hamımızdan. Vaxt uzaldım. Bunu mən yaddaşa vurmayacağam. Çünki bu yaddaşa vurulası deyil. Bizim həyatımız, bizim güzaranımız heç nədir? Nədir ki, onu yaddaşa vuraq? Gör ki, mən yaddaşa vurub fəxr edəcəm ki, mən nəsə çıxış elədim, hamı baxsın, görsün ki, Afqan bel. Yox, ayıbdır. Əksinə, bizim danışımız ayıbdır. Azərbaycanda bu günləri, bu gün, hər kəs öz xeyrin, öz cibin ailəsini güdür. Hakimiyyət oturub orada, o deyir, sən prezident, otursan lox kimi burada, sən narahat olma. Aton rəhmətli Heydər Əliyev 10 il kəsdi doğradı. Biz məcburiyyət, onu axıra sürdürmə məcburiyyətindəyik. Sürdürəcəyik, başa düşdüm. Nə bilim, jurnalist yazır ki, belə 50 manatını alır, gedir çəkilişdə 5 manatını alır, bir yana gedir. Nə bilim, hüquq müdafiəçisi belə gedir. O şim, o belə, abi, belə olmaz axı. Bəlkə də belədir. Bəlkə də düzgündür, bu belə olmalıdır, mənə çatmır. Bəlkə də elə həyat bu deməkdir. Nə olsun ki, Afrikada belədir, Avropada belədir, Azərbaycanda da budur. Bəlkə də mənə çatmır. Buradan baxıram kimlər baxır. Başımızı qoyun kimi aşağı salıb yaşamaq heç də elə həyat bundan ibarəti demək deyil. Vallah hakimiyyətdə günah yoxdur. Bayaqdan deyirəm ki, İlham Əliyev belədir, o birisi. Vallah onlarda günah yoxdur. Günah bizdədir. Elə əl çalanda, bir ət atanda hamı cumhur qabağına olmaz belə. Olmaz belə axı. Nə bilim, valla, yenə edəm, hamı incisin məndən. Avropada, axırıncı sözümdür, bəlkə də axırıncı sıxışımdır. Avropada siyasi mühacirətdə olanlar məndən incisə də olar. Hakimiyyətdə olan diktator İlham Əliyev qarışıq, quldur məmurlar da incisə də olar, tutsaləsə də olar. Kim incir incisin? Mənim deməyim məqsədim odur ki, oyun oynamayaq. Bu xalq elə inanmır mənə, düz eləyir. Niyə inanmır? Düz eləyir, inanmır. Çünki hamısı baxır ki, Afqan bir dənə yalandan bir yazı yazdı, filan yazdı. Nəm o belə, hər öz ailəsini fikirləşmir. Hər öz arxasını, başını qorumur. Xalq da sən, niyə məhz mən, Afqan Sadıqov, öz ailəmi qorumalıyam, fikirləşməliyam, başımı qorumalıyam. Kimsə gəlib məndən ötür, əziyyət çəkəb, küçəyə çıxmalıdır, nə bilim, filan şey eləməlidir. Niyə? Mənə də həmişə deyirlər də, gəl ev verim, maşın verim, nə bilim, Avropaya get, ora get, bura get. Niyə? Dədəmə borcu var onun. Hakimiyyətin dədəmə borcu var, deyir ki, gəl sənə mən bunu verim, onu verim, yaxud da ki, get Avropaya, get ora. Niyə? Mən öyle normal it küçüyü balaladığı kimi üzr istəyirəm hamımızdan. Elə mən də dur, ailəmi fikirləşərəm də. Heç mən kimsə satam, kiməsə xəyanət eləm, ailəmi fikirləşərəm. Olmaz belə axı. Nəsə, öz bilər. Dünya yaranından belə gedib, ədalətsizlik olub, olacaq. Sonuna kimi də inşallah olacaq. Qarandıdır, çünki yoxdur da xarabadır. Azərbaycanın yiyəsi yoxdur. İlham Əliyev yiyə olsa, daş mənim başıma ki, mənim prezidentim İlham Əliyevdir. Olmaz, yoxdur. Bir dənə maşın gələcək, işıq sabahdır, mən küsəni görəcəm. Yəni, baxırsan, dini məsələlərə baxırsan, siyasi məsələlərə baxırsan, hara baxırsan, elə hamı Azərbaycan elə qoyun, ferma kimi gedirik, prezidenti də elə çobandır, vətəndaşı da mənim kimi qoyundur, obursu-bursu, nə bilim, valla. Sadəcə adama dəyir, mən Azərbaycanda burada doğulmuşam, mən Azərbaycandan kənara getməyəcəm. Burada yaşamaq istəyirəm, burada kişi kimi yaşamaq istəyirəm, burada insan kimi yaşamaq istəyirəm, hüququm təmin olunsun, obursu-bursu olunsun. Ay prezident, ay sənin, nə bilim, ay sənin franşı olasan, başva dönüm, nə bilim, bilmirəm. Sən Qurana and düşdün, əl basdın, bayrağı qabağında çöxdün, diz çöxdün, aman düşdün, nə bilim, nə ilə qələt elədin, bilmirəm. Mən Azərbaycan vətəndaşlarının hamısının ayrı-ayrılıqda, nə bilim, hüquqlarını filan qoruyacağım. Aşı qorumuysan, qoruyursan, cəhənnəm ol, get də. Olmazaq belə. Nə ola bilsin, sabah gələrlər deyərlər ki, Afqan 5 gün sonra üzümə durarlar başqa bir statinə filan. Cəhənnəm olsun. Dəysin təpüzə, dəyməsin, yox. Onsuz da elə vətəndaş sürünə-sürünə gəlib, sürünə-sürünə də gedəcək. Halal olsun sizə. Hansı cəhənnəmdən gəlmişsiniz bilmirəm, amma idarə elədiniz, aldınız, hər şey aldınız elə. Halal olsun sizə. Yaşayın, kişi kimi. Halal olsun. Biz ki, mən ki, şərəfsiz kimi susuram. Mən ki, bir heyvan kimi, qoyun kimi başıma aşağı salıram. Bu 5 manat, 10 manat. Halbuki, zənginlik içində yaşaya bilərəm. Bu zəngin ölkədə qoyun kimi, kasıb,
heyvan kimi aç, susuz yaşayıramsa, günah mənimdir. Çünki Azərbaycanı Heydər Əliyev qurmayıb. Qurmayıb deyəndə belə pıçıxırı, qurub, yaxşı. Azərbaycanı, sən satın almamışsınız Azərbaycanı, Əliyevlər, filan kəslər, bəhmən kəslər Azərbaycanı göydən şey tapmayıb, özəlləşdirməyib, nə bilim, müstəmləkə eləməyib. Elə biz deyirik ki, kişinin oğlu kişi prezident olmalıdır da, mən olmayacam ki, elə İlham Balaca Heydər olmalıdır. Niyə? Niyə Heydərin, Balaca Heydərin dədəsinin şəxs əmlakıdır? Niyə? Xeyr ola, xeyr ola. Valla, mən hələ dünyanın heç bir Afrika ölkələrində belə mən görmədim ki, deyələr ki, prezidentin oğlu prezident olmalıdır, fəhlənin oğlu fəhlən. Çox danışdım, vaxt uzaldım. Hamızın qurbanı olub, əyağının altında ölüm, prezidentin də əyağının altında ölüm ki, elə sənin kimi kişi, elə kişi adamsan. Elə sənin əyağının altında mənə kimi milyonu ölməlidir. Ki, mənə kimi milyonlar, onsa da əyağının altında yıxmışsan. Xalqın da obursunda, yəni adam özün alçaqlıq hesab eləm özümə. Bilmirəm ki, xalqa görə vuruşum, bilmirəm diktaturaya qarşı vuruşum, bilmirəm nə qələt eləyim, heç özüm də başa düşəmirəm. Və bir it yiyəsini tanımır, Həsən Sox dəyirmanı, qiblə iti, bilmirsən bu ölkədə nəyin nə olduğu heç bilmir, jurnalistika nədir, nə bilim, siyasət nədir, bilmirsən məscidin üzü günməz hayına durub, kilsə hayına durub, nə bilim, hansı, nə bilim, nəyəsi, cəhənnəm olsun, namısın. Nə bilim, mən evə çatıram, ola bizim ki, sabah danışdım, bir gün danışdım, danışmadım, ola bizim ki, çox deyirlər, Avropaya baxırlar, buradan baxıram, baxıram. Bir status yazmışam, hazır qoymuşam orada şey eləyəcəm. Gündə 40-ı deyir, əbləm, Avropaya gedəm, ola bir gedib, nə bilim, nəyəsə, cəhənnəm olsun, türüm hamısına. İstədirim, deyəm ki, dostlar, tanışlar inciyəcək. Burdan türmədən çıxan kimi mən də qaça bilərdim, Amerika, Avropa, Almanya. Çıxan kimi türmənin qabağından deyim ki, İlham Əliyev getməyincə susmayacam, öləcəm, filan bəzi. Dəliyəm, başım çatmırdı, onda belə çıxır. Mənim ailəm yoxdur ona. Gedib Almanyada şortiklə, sviyyəsivətlə gəzəm mənəm mən. Nəyəsə, cəhənnəm olsun. İsti hakimiyyət cəhənnəm olsun, İlham Əliyev cəhənnəm olsun, Ramiz bir yap hakimiyyət cəhənnəm olsun. İşte, o bursu bu səhəm. Nəsə, mənim yoxdur onda demək. Yoxdur, yoxdur. Baxın, hə, Əfqan bambalı kimi, memun kimi durub baxır. Səfə-səfə danışır, siz də qulaq olsun. Bəli, mənim sabahları ailəm də, uşağım da, nəvəm, nəticəm də səfə-səfə danışacaq, ola bilsin, kimsə qeyrətli biri çıxa bilər, səfə-səfə danışacaq, deyilsin. Hamı elə başın salı başın qoyun kimi, taksi sürəcək, burdan bir motora, 50 köpür, acını öləcək, borç tapacaq, markidə nisiyə yazdıracaq, nisiyə dəftərini yazdıracaq, nə bilim, sürünə-sürünə yaşayacaq. Amma kişi kimi sözümüzü deyə, haqqımız tələb eləməyəcəyik. Olsun, eyb yox da. Gecüz xeyrə qalsın, inşallah, gecüz də xeyrə qalsın. Bununla da sizin həyatınız da son qoyulsun. İlham Əliyev hakimiyyətində də əbədilik sürdürsün. Mənim üçün fərq yoxdur. Deyəndə, kimi dilləndirəm küsədə milyonlar danışır. Gün ərzində bəlkə 10 min adam danışır. Məllim, bəy, nəm, filan kəs, bilir və ölkə pisliklərini, qorxuruq. Qəllət eləyirsən, qorxursan. Nədə qorxsan axsan? Qorxsan, dili sox qarnıma. Mən bilirəm qorxuram. O deyir, mən bilirəm, nə bilim, uşağım var. Bu deyir, qorxuram, nə bilim, ailəm var. Bu deyir, biridir qorxuram, əmoğlu məktəbdə işləyir, müəllim. Biridir qorxuram, həkim işləyir. Şərəfsiz. Sənin qohumun işləyir məktəbdə, müəllim, həkim, nə bilim, haradasa cəhənnəmdə işləyir. Qorxursan, xeyr olu qorxursan. Qorxursan, əcə bilirsən. Onda mən də... Nəsə, hamımızı öpürəm, Azərbaycan xalqı. Bütün dünyada yaşayan Azərbaycanlı, nə bilim, Fransız, quru yazılı, quru, bəzən biri bir şey ödəyən kimi, o bir sincir. Qurban Məhmədov danışan kimi, budur agentdir, Əfqan agentdir, Andri agentdir. Agent sizsiz. Qalın burda Azərbaycanda kişi kimi vuruşun. Biri gedir şortinə Almanya'da gəzir, biri gedir, nə bilim, filan şeylər, biri bəhmən şeylər, filan deyir, hər qutardır. Biri deyir, küçəyə çıx. Nə dəlidir Azərbaycan xalqı. Sən gedibsən, otursan şey, Fransada, məsələn də, Amerikada Azərbaycan xalqı küçəyə çıx. Özünüz bilərsiniz. Baxın, buradan baxıram kimlər baxır. Baxın, əlilüyün, bəzən birisi kəşf başı xarabdır, 1500 euro pul alın, biri düşün, özü bilərsiniz. Nə bilim, bu mənim ola bilsin ki, sonuncu çıxışımdır. Çünki nə görə, mən yoruluram, bambılı deyiləm ki, bəli, ağıllı olsam, götürüb ailəmi vıraram qoltuğuma, gedərəm, oturaram şeydə, Hollandiyada. Çünki həyat budur. İlham Əliyev zəbd edib hakimiyyəti, mən də bacarmıram, götürüb ailəmi vururam. Qoltuğuma falan bəsməkən, baxıram o da.
sağdan bir dənə 5 nəfər maşında durub oradan gözləyir, 3 nəfər burdan gözləyir. Hasanə kim belə yaşayacaq? Uşağı məktəbə aparanda evdə arvad deyir ki, siz hamınızdan üzr istəyirəm. Məşə üzr istəmirəm, mən sizdən. Nə üzr istədim mən sizdən? Belə siz üzr istəməli adam olsaydınız, belə biçərdiniz. Nəsə iş görərdi. Uşaq arvad baxır deyir ki, sən gələn kimidir bir dənə tanqa oxşayan bir maşın gəldi durdu qapının ağzında burada. Bu kimdir? 2 nəfər orada polis durub qapıda. Hə, bu da 2 nəfər orada dayanır, güdür. Həbə haçan mən dəliyəm onda belə çıxır. Mənim başım xarabdır, nədir? Nə niyə? Niyə axı belə olmalıdır? Vuraram mən də ailəmin qoltuğuna. Elə mən ömür boyu risk altında yaşamayacam ki. Bəlkə mən səfiyəm, siz ağıllısınız. Mənə məsləhət verin, yol göstərin. Ağıllısınızsa, ağıllı insanların ölkəsi bu gündə olmur. Azərbaycan xalqı ağıldan danışmağa, bazarlıqdan danışmağa haqqı yoxdur. Bəli, yəni bazarlıqlı, qeyrətli, ağıllı millətin ölkəsi bu gündə olmur. İlham Əliyevin 1 milyon burada xərcdir ABD səhər yeməyinə. Nə bilim, 5 milyon orada simiş qalır, burada 2 milyon nazir. Müslübov, mənə sən bandatildə nəyə xəbər göndərdin ki, kimə toxunursan, mənə toxunması, nə bilim, filan. Sən kimsən axı? Sən o bandatildə əməliyyat rəisin qayıtdı ki, nə bilim, Ramülüsbov filan. Ramülüsbov Əli Həsanovun ağzı ilə qələt eləyir, İlham Əliyevin ağzı ilə qələt eləyir, obrusunu tutub öldürəcək, yəni, nə bilim, adam bezib yorulub danışmadan, hansına hakimiyyətə cavab verirsən, o 100 manat, 50 manata görə o trol dilləri şərəfsiz, əsən kişi ol. Mən yenə də üzümü tuturam, əgər mənə hörməti olan varsa, xahiş edirəm, trol söhbətinə qarışmasın. Trol deyilən bir şey ən aşağı səviyyədə olan bir şeydir. Bir insan ki, 50 manat, 100 manat ayda pul ola, namusun, şərəfin, qeyrətin sata, heç o diktator İlham Əliyevdən də aşağı səviyyədə adamdır.